Ürəyim sən hədiyyə uzağı bir saata göndərəm də. Özüm gələ bilmirəm, ölü yerindəyəm. Ha, sağ ol, sağ ol balam aşkım. Bismillah, gələndə bir de də. Mən sakit adamam, yəni mənim səsim çıxmır. Mən nətər eləyim? Yaman sakitsən. Xəbərim var, otağınızı səs izolyasiyası eləmək istəyirəm. Bütün günü uluyursunuz. Hər cür heyvan səs çıxartmısınız. Yüzə kəsmisiniz mutasiya uğramış heyvanlara. Hə, yaxşı, ay yaxşı, hə, yaxşı, ayıbdır. Sən nə vardın bu hədiyyə məsələsində nəsə eləyə bildin? Sağ olsun, Gülarə özəlli elədi. Gözəl. Deməli, Aytacın hədiyyəsi hazırdır. Sonra Sabinaya belə yığcam bir hədiyyə düzəltmək olar. Belə sıxsam Gülarənin özünə də bir yüngül bir hədiyyə ala bilərəm də. Sən nə elədin? Nə bu şeirdən ananı çıxarda bildin, yoxsa vicdan güc gəldi? Yox, ananı saxladım. Halal olsun. Hə, ananı saxladım. Şeir ürəyimə yatmadı deyə saxladım. Sən düzələn əclaf deyilsən.